Salam, mən Nigar Qulzadə. Səfər kurslarında 20 oktyabr tarixində keçirilmiş sınağın izahını verirəm. Gəlin ilk öncə dinləmə mətninə qulaq asaq. Of the four seasons, fall or autumn is my favorite. Deməli, bütün 4 fəsil içərisində payız mənim ən çox sevdiyim fəsildir. Some love winter because they like the cold. Bəziləri qışı sevir, çünki onlar soyuğu sevir. Others like spring because that is when everything is green. Digərləri isə baharı sevir, çünki o zaman hər şey yaşıl olur. Still, some appreciate summer because they like to be outside in the sun. Çünki onlar çöldə günəşdə olmanın xoşlayırlar. Fall, however, is the best season. Ancaq, ə, payız ən yaxşı In fall, the air starts to turn crisp and the weather gets cooler. Ə, deməli, payızda başlayır və, ə, soyumağa başlayır. The leaves on the trees turn gold and ə, olur brown. Later on in the season, my neighbors burn wood at night to keep away the chill. Deməli, sonunda, üçün, odun Once you smell the chimney smoke drifting in the air, you know that winter is not that far away. Bir dəfə sən, havada Ə bilirsən ki, qış o qədər də uzaqda deyil. Hey. Make sure you enjoy every moment of autumn. Ə də amin ol ki, payızın hər anından həzz alasan. İndi isə suallara baxaq. 1-ci sual mətninə haqqındadır. Mətn payız haqqındadır. Fall the favorite season. Payız sevimli fəsil. 2-ci sual mətnə əsasən incorrect, səhv fikir hansıdır? Səfər fikr burda D variantındadır. Burada deyilir ki, yarpaqlar qışda qızıl rəngə çevrilir, əksinə payızda qızıl rəngə çevrilir. Ona görə də D yanlışdır. 3-cü sual hansı sualın cavabı yoxdur mətnində? E variantı hansı ağacların yarpaqları rənglərini dəyişir? Bu, bu sualın cavabı yoxdur. Digər sualların cavabları isə mətndə var. Sual: What should people do in fall? Payızda insanlar nə etməlidirlər? Payızın hər bir dəqiqəsindən həzz almandılar. Tag pleasure in every moment. 5-ci sual. Some love winter because bəziləri qışı sevir. Çünki onlar soyuğu və qarı sevirlər. Because they like cold and snow. 6-cı sual. Season sözünə nit sifət yazacağıq. 2 dənə sifət. Deməli favorite və ya best yaza bilərik. Daha doğrusu bir sifət yaza bilərik a uh, favorite um, və ya the best. 7-ci sual uh, düzgün variantı seçərək artikul aid bir sualdır. Deməli, mon d uh, artikl ilə işlənirik, yəni tək varlıqlar həmişə d ilə işlənir. Demon, des, earth, des sky və sair. Sky də həmin o sözlər qrupuna daxil olduğuna görə variant A. 8-ci sual yiyəlik hala aid bir sualdır. A variantı yanlışdır çünki children apostrof s ilə düzəlməlidir yiyəlik halda. Çünki kökünün dəyişən isimlər həmişə apostrof s ilə düzəlir. B variantı yanlışdır. Soyadlarından əvvəl the artiklu gəlirsə s apostrof yazılmalı idi. Bütün ailəni göstərir çünki Salahovların şöhrəti. C variantı yanlışdır çünki tək simlər apostrof s cəm simlərdə isə S-dən sonra apostrof qoyulur. Burada isə S apostrof S yanlışdır. D də yanlışdır. İtlərin qulaqları deyə bilərdik. Çünki itlər cəmdirsə, qulaq tək ola bilməz, qulaqlar deyə bilər məntiqlə. Ona görə qalır E variantı. Girls wedding. Qızın toyu. 9-cu sual. Deməli, play tennis to play sözü oyun adları ilə işləndikdə artikl qoyul etmir özündən sonra. Deməli ya c ya da ya d ya e variantlarıdır. İndi baxırıq. İkinci tərəfdə isə child saylan təksim görürük. Saylan təksimlər isə artiklsız buraxmaq olmaz. Mütləq artikl qoyuruq. Ona görə I was a child variant qanur e. 10-cu sual sözdə countable noun sayılan isimləri seçərək A variantında permission sayılmayan isimdir. B variantı isə doğrudur. Bütün isimlər sayılır. Sailor dənizçi, tailor dərzi, foot ayaq. D-də mails, the mails sözü sayılmır. D-də furniture, y-də isə maniple sözü sayılmır. 11-ci sual cəm isimləri seçin. A variantında loss təqsimdir. Həmçinin mouse, mouse ə ona görə A variantı atıldı. B-də ox ə, demək olar bears season snowball bütün isimlər təkdədir. C-də isə bütün isimlər cəmdədir. Cattle, malqara, Cəngiz Rəzadəgan, authors müəlliflər, forks isə çəngəllər hamsa cəmdədir. D-də policeman ink təkdədir. E-də isə milk, success news isimləri təkdədir. Variant qalır C. 12-ci sual. Yiyəlik halın ə, səhv işləndiyi cümləni tapacağıq. Yiyəlik halın səhv işləndiyi cümlə burada D variantıdır. Çünki şey apostrof es heç vaxt yiyəlik hal bildirmir. Ya izin ya həzin qızalmasıdır. Burada həzin qızalmasıdır. Çünki bitmiş zamanda da cümlə. She has never been to Milan. Ə, a variantı təbii ki doğrudur. Atist sisters ə yəni cümlə əgər apostrof ilə bitirsə, isim gəlməsə belə yəlişik haldadır, çünki ə, burada isim ixtisar olunub. Bu da hansı hallarda baş verir? Adətən isimlə qabaq at sözönü, yəni yer bildirən sözönləri gələrsə, isim ixtisar olunur. Amma nəzərdə tutulur. Yəni burada sanki demək istiyib ki, we had a good party at his sister's house. Sadəcə house sözü ixtisar olunub. Ona görə variant A düzgündür, yəlişik haldadır. B-də də mənim qardaşımın villası, villada isimdir. Yeri qaldı apostrof s-dən sonra artiklsız isim və ya sifət isim axtarırıq. C variantında doğrudur. Nizaminin əsərləri isim gəlibdi. Nizami də təkdir. Apostrof es-ki olur. D variantında isə yenə results nəticələr isimdir. Doktor təki göstərir. Yəni doktor Şərif bir nəfərdir. Ona görə apostrof es ona görə səhv variant D. 13-cü sual. Ə, deməli, old man qoca adam. Ə, biz burada sifətdən sonra saylan təksim görürük. Saylan təksim mən mütləq artikl qəbul etməlidir, çünki saylan təksimlər artiklı buraxmır. Məsələn, nadir hallarda əvəzliklər gələrsə, özündən sonra artikl gəlinə təbii ki, məsəl üçün my car Təbii ki, burada mənim əvəzlik də ondan sonra artikl yazmırıq və ya I have no car. Amma əvəzlik olmadıqda isə mütləq sayılan tək isimlərin artikl olmalıdır. Ona görə E variantı yanlışdır. Old site site ilə başladığına görə old sözü e artiklı olmaz. Street də sayılan tək isimdir, küçə. Sayılan tək ismi dedik artiklsız buraxmırıq. B variantı da yanlışdır. Deməli A və C qalır street samitlə başlayır. Ən ola bilməz. Ona görə variant qalır C. I saw a note man in the street. 14-cü sual, mürəkkəb isimləri seçərək, A variantında membership şəkilçisi ship şəklisə üzvlük deməkdir. Qalan isimlər mürəkkəbdir ki, söz birləşib. B-də friendship dostluq, yenə şəkilçi gördük. Və yaxud wisdom um, Deməli bu da düzəltmək isimdir, ağlı deməkdir, vaiz sözlənd yaranıbdır. Dokument monument isimləri isə sadə isimlərdir, bir kökdən ibarətdir. C variantında isə yenə mürəkkəb isim yoxdur. Bir dənə Gould mürəkkəbdir, iki söz birləşib qalan isimlər təkdir, yəni sadə isimlərdir. D variantında pul sözü sadədir, like river sözləri həmçinin sadəsinərdir. Liberation isə düzəltmək isimdir. Yevarıntı qalır doğru cavab. Bütün sözlər mürəkkəbdir. Time table iki söz birləşib, cədvəl deməkdir, amma ingiliscədə bu mürəkkəb isimdir. Toothache diş ağrısı, oak tree palı dağacı, hair dresser bərbər. 15-ci sual həm sayılan, həm də sayılmayan isimləri seçməliyik. Deməli time vaxt mənasında sayılmır, dəfə mənasında sayılır. Diğer isimler ise, ıı, mesela için woman sayılan isimdir, teacher sayılır, monkey sayılır, advice salimen isimdir. 16-cı sual, artikel mövzusu. United States of America, həmişe D artikelan işlenir, D United States of America. once a-ya ildə bir dəfə ifadədir, twice week, once və once a-ya vəsait bu kimi ifadələr həmişə qeyri-müəyyən artikalla işlənir. O zaman variant C. 17-ci sual, ə, isimlər sırasını seçərək, A variantında foreign xarici necə sifət ə, sifət nitqsinə aiddir, çünki necə sualın cavab verir. Difficult həmçinin çətin sifətdir. Alone yalnız sifətdir. Ə, Bu variantna careless diqqətsiz sifətdir. Healthy həmçinin qalır D variantı calça mədəniyyət bütün gözəllik hər kəs söz nə suala cavab verir. 18-ci sual yiyəlik hal mövzusuna aid bir sualdır. Deməli A variantı yanlışdır çünki def ilə yazılan mürəkkəb isimlərin yiyəlik halı ancaq ümumiyyətlə mürəkkəb isimlərin yiyəlik halı ancaq sonuncu sözə Apostrof əs artırmaqla düzəlir. Yəni chief sözündə olmalı idi, burada olmamalı idi. B variantında apostrof yazılmayıb. Children apostrof əs olmalı idi. C variantı doğrudur. At the baker's çörək dükanında. D variantı yanlışdır, çünki soyadlarından qabaq the artiklu gələrsə, o bütün ailəni göstərir və cəmi göstərdiyinə görə əs apostrof yazır, yazılmalıdır ə vəriətində isə atalar cəm olduğuna görə naraya da qoyulmalıdı çünki əgər ə, deməli əşya və ya şəxs hər iki şəxsə aiddirsə o zaman sonuncuya qoyulur amma ayrı-ayrı şəxslərə aiddirsə o zaman hər ikisinə qoyulmalıdı ata tək olsaydı sonuncuya qoyulardı ataları dediyinə görə hər ikisinə qoyulmalıdı deyə yanlışdı variant qalırsa 19-cu sual Yenə artikl mövzusu. Deməli, A variantı yanlışdır çünki deməli, lake sözü gəlirsə, göl adlarının qarşısında heç va artikl qoyulmur. Küçə adları artikl söz işlənir. Nizami Street z olmamalı idi. C doğru cavabdır. The young gənclər çünki sifətlər isimləşəndə the artiklla işlənir və cəm isim cəm isim ismə çevrilir. Məsələn, the young gənclər, the Poya kasıblar. Everest zirvədir, zirvə adları artiklsız işlənir. E variantı da təsadüfən yanlışdır, çünki most əvəzlikdir, əvəzliklər özündən sonra artikl gətirmir. Most computer games artikl olmazdı burada. 20-ci sual, cəm isim olan ə, sıranı seçməliyik. New style mənim isimdir, təkdədir. Chess həmçinin təksində qoşa s ilə qurtaran isimlər təksimlərdir. Phonetics X ilə bitən ə, elm fənlər adı təkdədir. D variantında isə ilk iki söz təkizmdir. Qalır E variantı place topla bildirir. Həmçəcə cəm dədir, həmçinin topla bildirir z aidəkanlar deməkdir. Q is də həmçinin qazlar, quz sözünün cəmidir, kökündən dəyişən cəmisidir. 21-ci sual. Choose the derivative noun düzəltmə isimini seçin. Burda düzəltmək ism B variantındadır. Çünki A variantında friendly sözü sifətdir, səmimi necə? Battleship mürəkkəb isimdir, döyüş gəmisi. Ship-lə qurtaran mürəkkəb isimlər də var. Məsələn, battleship, warship, battleship, airship. Burda bunlar gəmi tərcümə olunur. D variantında possible ə, sifətdir, mümkün deməkdir. Necə mümkün? Happy xoşbəxt necə? Bu da sifətdir, qalır B variantı. 22-ci sual. Shape şəkilsi hansı isimlərə qoşularaq düzəltmə isim yaradar? 1. championship 2. yanlışdır, happiness olmalı idi. və member membership üzümlük inventiondur. Ona görə 4-də yanlışdır, variant qalır A variantı 1 3. Mətnin tərcümədəki People kill. İnsanlar öldürür. Animals kill. Heyvanlar öldürür. Animals and people kill for food or they kill their enemies. E, i̇nsanlar və heyvanlar qida üçün öldürürlər və ya xod öz düşmənlərini öldürürlər. Animals can move around and find something to kill. Heyvanlar ətrafda gəzəllər və öldürmək üçün nəsə tapırlar. They can run away from an enemy. Onlar düşməndən qaçaqlar. They can kill if it is necessary. Lazım olduğu anda öldürürlər. Many kinds of animals eat plants. Çoxlu heyvan növü bitki yeyir. The plants cannot run away from their enemies. Bitkilər öz düşmənlərindən qaça bilmirlər. Some plants are poisonous. Bəzi bitkilər zəhərlidir. If an animal eat part of their plant, it can sick or dies. Əgər heyvan bu bitkinin hər hansı bir hissəsini yesə, xəstələnə bilər və ya xoş ölər. Animals learn to stay away from these plants. Heyvanlar bu bitkilərdən uzaq qalmağı öyrənirlər. There are many kinds of plants that make poison. Zəhər istehsal edən bir neçə bitki növü var. Most of them grow in the deserts or in the tropics. Onların əksəriyyəti səhralarda və tropik meşələrdə bitir. Farmers use many kinds of poison on their farms. Fermerlər çoxlu zəhər növündən istifadə edirlər fermalarında. Most of these poisons come from petroleum or Uh, but petroleum is expensive. Uh, deməli bu zəhər növlərinin əksəriyyəti benzindən gəlir, benzin isə bahadır. Uh, scientists collect poisonous plants and study them. Uh, alimlər zəhərli bitkiləri toplayırlar və onları öyrənirlər. Maybe farmers can use cheap poison from plants instead of expensive poison from petroleum. Ola bilsin ki, fermerlər benzindən alınan bahalı zəhər əvəzinə bitkilərdən alınan ucuz zəhər istifadə etsinlər. İndi isə suallarına baxırıq. 23-cü sual mətninə haqqındadır. Təbii ki, poison and its usage, zəhər və onun istifadəsi. 24-cü sual, cüməni tamamlayaq. Most of these poisons come from petroleum, but Deməli, zəhərin əksəriyyəti benzindən alınır. Benzin isə mətndə bahadır deyilirdi. On bahadır sözünün sinonimi A variantında göstərilir. It is costly. 25-ci sual, doğru fikri seçin. Deməli, doğru fikir burada 1 və 3-dədir, D variantındadır. Gəlin baxaq digər variantlara. 2 yanlışdır deyir bəzi insanlar bişirir və yeyir zəhərli bitkiləri, əksinə onlardan benzən zəhər əldə ediblər. Deməli, 3-cü, 4-cü səh yanlışdır. Poison cannot be used in any spheres of life. Zəhər həyatın heç bir sahəsində istifadə oluna bilməz. Əksinə mətndə deyilir ki, istifadə olunurdu. D variantı doğru cavabdır. 26-cı sual ə, doğru fikri seçərək, A variantı yanlışdır çünki burda mətndə a special kind of poison yox. Yəni fermerlər zəhərin xüsusi növündən istifadə etdirirlər demir, müxtəlif növ zəhərlərdən istifadə olunur deyir. Ona görə A variantı yanlışdır. A special kind olmağa səhvdir. B variantı yanlışdır. If an animal eat part of that plant it gets strong. Güclənmir. Əksinə, əgər heyvan bu bitkinin hər hansı bir hissəsini yesə, zəhərlənər və xəstələnər, yəni ölər. C variantında isə hardly sözünə görə səhvdir. Yəni deyir ki, ə, səhralarda və ya tropik bitkilər, meşələrdə bitən bitkilərdə zəhər yoxdur, əksinə var. D variantında isə deyilir ki, many sources of animals eat plant, yəni insan, heyvanların bir neçə növü bitki yeyir. Bəli, orada mətnində o fikir deyilirdi. E variantında isə deyilir ki, farmers collect poisonous plants and study them. Fermerlər zəhərli bitkiləri toplayırlar və onları Ə, öyrənirlər, fermerlər yox, saintist, alimlər bu bitkiləri toplayıb öyrənirlər. Ona görə variant D. 27-ci sual: uh, What do scientists do with the poison? Alimlər zəhərlə nə edirlər? Deməli, alimlər bitkiləri toplayıb onları öyrənirlər. Uh, they collect plants. and studies am 28-ci sual from uh, what is the majority of poison taken uh, zehrin aksariyeti nədən alınır benzindən petrolium 29-cu sual petrolium sözünə aid sifət yazırıq uh, expensive bahalı və 30-cu sual sözün definition-ını tapmalıyıq. A living thing that grows in the ground, usually has leaves or flowers and needs sun and water to survive. Deməli, canlı bir orqanizm hansı ki torpaqda bitir, adətən yarpaqları və ya gülləri olur, günəş işığına və suya ehtiyacı olur yaşaması üçün. Bu bitkidir. Plant.